Salam dostlar, bugün ben size Smart TV'lerden HDMI keçmeyle bağlı Samsung Smart TV'lerde kanalların yığılması qaydasını göstereceğim. Geçen defa göstermiştim, bazı izleyicilerimiz kanalları yığabilmemişti. Bunun için de biz etraflı olarak yeniden ayarlama, ustanovka etme qaydalarını göstereceğim sizlere. Bunun için biz Settings bölmesine daxil oluruz. Buradan yayımlamaq düyməsinə düşürük. Yayımlama. Avtomatik sazlama bölməsinə keçirik dostlar. Gördüyünüz kimi bizdə Azərbaycan kanalı hal-hazırda tutur. Sonra başlama seçirik. Buradakı bölmələrdən pek seçimi 2 dənə. Hal-hazırda gördüyünüz kimi Türksatla Azerspace'i seçirik biz. Hal-hazırda göstərək. Azerspace işarəlidir, bir də Türksat. Sağa edib saxla seçirik. Və düşürük aşağı. LMB parametrlər bölməsi. Çoxunuz deyirsiniz ki, bizdə Türk tutur, Azərbaycan tutmur. Çünki ona görə tutmur ki, burada ayarlamanı düzgün aparmırsınız. LMB parametrlər bölməsinə daxil oluruq dostlar. Bundan sonra çalışacağız, hər biriniz rahatçılıqla yığa biləcəksiniz. Bizdə bayırda Türk LMB-si, yəni DSG 4-ün 4-dədir. Ona görə 4-ün 4-ə qoyulub. İndi onu göstərirəm nə tər set gəlməsin. Bunun üçün biz burada Türksat yuxarıda yazılıb 12.3.27.500 kodunu axtarıq burada dostlar. Hal-hazırda keçdik. 12.3.27. Yəqin ki dostlarımız hər biri görür. 51% set var. Bunda görürük ki set düzdür. Bu yazılış qaydaları da bu qaydada olmalıdır. Bak, Türk'ün yazılış qaydaları gördünüz 4. Sizdə məsəl üçün 4-ün 1-i ola bilər, 4-ün 2-i ola bilər. Bunu dəyişdikcə aşağıda set gəldisə o kanallar avtomatik tutacaq. Kanalları sonra axırda bunları düzəliş eləyəndən sonra skan edirsiniz. O indi göstərəcəm oranda. Və LMB vibratorları 97-50-də olmalıdır. İkincisi də 10600-də olmalıdır. Və növbəti seçirik Azərbaycan ayarlamağa, Azərbaycan pekini ayarlamağa. Bunun üçün də biz bura birinci xanaya daxil olan transponder bölməsinə düşürük. 11.025-i tapırıq burada. 11.025. 11.025 bölməsinə daxil oluruq dostlar. Bizdə 4-ün 1-də olduğu üçün set. Siz məsələn 4-ün 2-yə ola bilər, 4-ün 3-ə ola. Yenə də o bir qayda ilə Türksatda olan kimi LMB vibratorları 97-50, yuxarı LMB vibratoru 10600 olmalıdır. Qalan heç bir bölməyə əl deymirik və daxil oluruq bağlı bölməsinə. Bağlanı OK edirik. Gördüyünüz kimi dostlar, biz ayarladıq 2 dənə peykimizi. İstəsə şifrəli kanalları yığarsınız, skan əhatə dairəsində. İstəsə bütün kanalları birbaşa vurarsınız və skan etki noktasını vurub gözləyəcəksiniz. Həm Azərbaycan, həm Türk kanalları yığılacaq və kanalların sıralama qaydası üçün də YouTube kanalımıza video yerləşdirmişik dostlar. Ətraflı orada baxıb kanalları birdən sıralaya bilərsiniz Azərbaycan kanallarını, sonra da Türk kanalları sıralayarsınız. Videomuzu izlediğiniz için teşekkür ederim dostlar. Kanalımıza abone olup rəy bildirmeyi unutmayın dostlar. Sağ olun, çok sağ olun.